Müasir zamanda yeni texnologiyalar, kameralı smartfonlar demək olar ki, hər kəsə foto və video çəkmə imkanı verir. Buna görə də belə təəssürat yaranır ki, turistlər səfərlərə öz smartfonları, bəzən isə şəxsi foto-video kameraları ilə gəlirlərsə, onların kənardan fotoqraf, videoqraf xidmətinə ehtiyacı yoxdur. Amma əslində bu o qədər də doğru fikir deyil. Ailəsi, dostları ilə səfərə çıxan turistlər kadrlarda hamının olmasını istəyirlər. Buna nail olmaq üçün isə mütləq kənardan kiminsə xidmətindən istifadə edilməsinə ehtiyac yaranır. Digər tərəfdən, insanların çoxu bu kadrları sonradan sosial şəbəkələrdə paylaşmaq üçün də istifadə edirlər. Odur ki, onlara həm də keyfiyyətli, professional çəkiliş effekti də lazımdır. Digər bir məqam isə odur ki, artıq sadəcə ardıcıl kadrların çəkilişi ilə heç kəsi təəccübləndirmək mümkün deyil. İnsanlar səyahətlərini, istirahətlərini artıq qarmaqarışıq kadrların yığını kimi yox, öncədən düşünülən, ssenarili film kimi görmək istəyirlər. Beləliklə, turistlərin istirahətinin maraqlı ssenarisini işləyib, sonra bu ssenari ilə yüksək keyfiyyətli çəkiliş aparıb və çəkilişi həm də keyfiyyətli montaj ilə maraqlı bir film formasına salıb müştəriyə təqdim etməyi bacarsaz, turistlərə bu xidməti təklif edən ayrıca bir biznes yarada bilərsiniz. Yeni biznes ideyanız uğurlu olsun!